Bu Süleyman'dı. İş adamıydı. Gün ərzində mobil telefondan fasiləsiz istifadə etdiyidə powerbank ona yetər. Bu Fərhaddır. Taksi sürücüsüdür. Sərnişinləri rahat və təhlükəsiz aparanda telefon üçün avtomatik tutacaq ona yetər. Bu Aslandır. Kuryer işləyir. Sifarişlərin ünvanlara dəqiq və tez çatdırılmağı üçün bluetooth qulaqcıq ona yetər. Bu isə Rövşəndir. Oyun həvəskarıdır. Oyunun maraqlı yerində mane olmasalar, ona yetər. Komptel Baku. Sizə yetər.